Salam əziz dostlar. Bugün biz Qəbələdə, dağın ətəyində, Qəbələ şəhərinin özündə, mərkəzə 2-3 kilometr məsafədə bir torpaq sahəsi sizə göstərmək istəyirik. Torpaq sahəmiz, bax bu gördüyünüz ərazi 1 hektardan artıqdır. Burada ev sahibi özü, belə deyək, fərqli ağaclar əkib, calaq eləyib ağacları bir neçə formada ağaclar əkib. Bax, görürsünüz calaqları. Qəbələdə son qalan böyük torpaqlardan söhbət gedir. Son qalan eksklüziv yerlərdəndir bura. Yəni, belə deyim, haradasa 15 dəqiqədir bağın içərisindəyəm. Adamın bağdan çıxmağı gəlmir. Bax, hər tərəfdə. Çəkilən zəhmət göz qabağındadır. Adamın dədəsindən, babasından qalmış bağıdır. Buranı satmaq istəyir. Bax, belə arı saxlayır. Özün bir-iki dənə qoyun quzusu var. Bax, hər yerdə ağaçları görə bilərsiniz. Burada baş tərəfdə bir dənə gölü var. Yaxınlaşın, onu da göstərim. Bağın ətrafı biraz dəmir, biraz da çəpərlə hasarlanıb. Bir dənə bu panoramanın da zəhmət olmasa qeyd eləyək. Bax bu panoramanı. Cənnətdir, cənnət. Bilirəm ki, qiymət sizə çox maraqlıdır. Elə çox da intizarda qalmayaq. 1 milyon manat təklif olunur. 1 milyon manata, bax bu gördüyünüz bağ. Amma aşağıda telefon nömrələri qoyacağıq. Hamınızdan xahişim, gəlin gölə də baxın. Göl yer, daha doğrusu göl yerinə baxın. Hamınızdan xahişim, heç olmasa əlində 1-2 milyon olan adamlar zəng eləsin. O gün biri zəng eləyib bir xala. Ki, bəs ayaqlı oradan mənə 5 sotuq torpaq. Mən sənə 5 sotuq hardan verim, hardan kəsim, haram bölüm verim. Yəni, güclü belə, güclü adam lazımdır. Bak, burada da göl yeri var. Elə uşaq vaxtından bu bağda o qədər çəpiş kəsib burada oturub yeyib içmişik ki. Qəşəng külək vurur dağın. Hə, bir dənə bir şey qeyd edeyim. İmini bu bağda, imini bu bağda. Yəni turbayla içməli su gəlir. Turbayla içməli su gəlir. Qiyməti dedim, şəraiti bacardığım qədər göstərdim. Maraqlıdırsa zəng eləyin. Kanalımıza abunə olun. Ola bilsəz, siz bir neçə şəhərlərdən satışa çıxan yerləri görə bilərsiniz. Özdən müğayət olun.